onların hər birinin arzusu torpaqlarımızı işğaldan azad etmək, üç rəngli bayrağımızı Qarabağda dalğalandırmaq idi. Bu amal uğrunda da döyüşə yollandılar, torpaq uğrunda şəhid oldular. Bakıdakı 51 nömrəli tam orta məktəbin məzunları Murad Qurbanov və İlkin Əhədzadənin 44 günlük vətən müharibəsində göstərdikləri igidlik gələcək nəsillər üçün bir nümunədir. Onların adının əbədiləşdirilməsi üçün məzunu olduqları məktəbdə büstlərinin açılışı oldu. Kədərləndim ki, evladımı itirmişəm, tək oğlumu itirmişəm. Amma sevinirəm ki, Qəhrəman Muradın anasıyam. Sevinirəm ki, bugün Şuşaya ayaq açmağımızda, Ağdama, Füzuliyə ayaq açmağımızda, getməyimizdə bizim şəhid balalarımızın əməyi var. Çıxış edənlər torpaqlarımızın bütövlüyü uğrunda şəhid olan qəhrəmanların gənc nəslə örnək olduğunu, vətən uğrunda canını qurban verən igidlərin heç zaman unudulmayacağını vurguladılar. Bu məktəb mənə həqiqətən 1992-ci ildən, sentyabr 1-dən doğmadı. O vaxt İlkinin körpə addımları ilə mən bu məktəbə gəlib, bu məktəbi o gündən sevmişəm. Şəhadətindən sonra nə qədər ağır da olsa, o tək mənim yox, elin Azərbaycanın oğlu oldu. Onların ruhu şad olsun, Allah vətənimizi qorusun, qazilərimizə də can sağlığı versin. Unudulmayan qəhrəmanlarımızdan biri də Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin zabiti, vətən müharibəsi qəhrəmanı, şəhid kapitan Rəşad Abdullayevdir. Qaradağ rayonunda qəhrəmanın adını daşıyan küçənin yenidən qurmadan sonra açılışı oldu. Çıxış edənlər bildirdilər ki, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə dəmir yumruq hərbi əməliyyatlarının başlamasından sonra Murov zirvəsinin işğaldan azad edilməsi uğrunda aparılan hərbi əməliyyatlar vətən müharibəsi zamanı baş verən ən şiddətli və strateji baxımından ən önəmli əsas döyüşlərdən biri olub. Vətən müharibəsi qəhrəmanı kapitan Rəşad Abdullayev də döyüş tapşırığını yerinə yetirən zaman qəhrəmanlıq nümunəsi göstərən şəhidlərimizdən biridir. Ölümündən sonra vətən müharibəsi qəhrəmanı adı vətən uğrunda Kəlbəcərin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub. Elmir Məmmədov, Elçin Tağıyev, Leyla Abbasova, Az TV xəbər.